Salam gözəl insanlar, biz ibtidai sinif şagirdlərimizdə sahə anlayışını daha mükəmməl şəkildə qavratmaq üçün bir sahə oyunu yaratmağa çalışdıq. Bu oyun şagirdlər arasında qarşılıqlı yarış şəklində də təşkil oluna bilər və ən əsas burada nədir? Dama-dama kağız mı deyirsiniz, yoxsa hər hansı bir bu formada kərpic kağız mı deyirsiniz? Bunlar şagirdlər tərəfindən ortaya qoyulur. Və zər vasitəsilə oyun başlanılır. Zər atırıq, fala baxırıq. Baxın, bu formada zərlər atılır və oyun başlanılır. Hansı istərsə kim birinci başlayacaq, ikisi atar. Kim də çox düşərsə, o birinci başlaya bilər. İndi biz yarışı başladaq. İki dənə şagirdimiz gözəl bir şəkildə atsın. Bax, bərabər ol. Sağ olsunlar. İndi götür, təzən atacaqlar. Bir daha atsınlar. Və dördüncü düşdü birin birə. Demək ki, burada şagirdimiz birin birə bir kvadrat çəkəcək və sahələrindən getməyə çalışacaqlar. Kimin sahəsi bu kağızın üzərində çox olarsa, o şagird udmuş sayılacaq. İndi birin birə qeyd eləyək. Bir yuxarı, bir aşağı və müxtəlif rənglərdən istifadə edəcəklər. İndi sıra keçir ikinci şagirdimizə. İkinci şagirdimiz atır. 5-in 5-ə, yəni 5 yuxarı, 5 aşağı sayırıq. 1, 1, 2, 3, 4, 5. Və o tərəfə 5, 1, 2, 3, 4, 5 və onun içərisini ştrixləməyə çalışır. Və onun içərisində rəqəm yazılır, sahəsini 5-in 5-ə və 25 olaraq yazılır. Sonra bu rəqəmlər toplanılacaq, kimdə çox olarsa udmuş sayılacaq və növbə keçir digər oyuncuya. Digər oyuncu gözəl bir şəkildə zəri atır və 5-in 1-ə düşdü. İndi davam edir oradan, 5 belə, 1 belə və 1 bu tərəfə və yuxarıya doğru gedir. Və onun içərisində rəqəm də yaza bilər, yazmaya da bilər. İndi növbə keçir digər oyuncuya. Diğer şagirdimiz 4'ün 2'yə, 4 belə, 2 belə, bəli, o formada yazır. 4'ü 2'yə burada 8 də yaza bilər, 8, çünki onlar sonra toplanılacaq və növbə keçir diğer oyuncuya. 5'in 6'yə və şagirdimiz burada 5 addım belə, 6 addım diğer tərəfə davam edəcək. Onun dibindən də davam edə bilərdi və yaxud da ki, belə oradan da olsa daha güzel olardı, ən azı kağızdan biraz daha yer çoxalardı. Onun içərisində gözəl insanlar rəqəm də yaza bilər, 5-in 6-ya, 5-in 6-ya vuracaq və sahəsi 30 olaraq hesablayacaq. Və bu formada şagirdlərimiz arasındakı yarış davam edir.